Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abone olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmak için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şerhlerinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Koronavirus pandemiyası dönemində az təminatlı ailələrə dəstək olmaq məqsədilə Quba rayonu icra hakimiyyəti növbəti yardım aksiyasını keçirib. Ölkə rəhbərliyi tərəfindən həyata keçirilən geniş miqyaslı tədbirlərə, o cümlədən Heydər Əliyev fondunun başlatdığı Biz Birlikdə Güclüyük şüarı ilə reallaşan sosial aksiyaya dəstək olmaq məqsədi ilə Quba rayon icra hakimiyyəti yardım aksiyası keçirib. Artıq bir aydan artıqdır ki, ərzaq yardımı kampaniyası başlayıb. 10 mindən artıq Qubalı bu aksiyadan yararlanıb. Ölkə rəhbərinin çağırışı ilə Heydər Əliyev fondunun təşəbbüsü ilə təşkil olunan Biz Birlikdə Güclüyük kampaniyasına Quba rayon icra hakimiyyətində qoşulub və həmçinin Qubanın müxtəlif iş adamları və xeyriyyəçilərdir. Aksiya zamanı müraciətlərə əsasında az təminatlı və digər həssas kateqoriyadan olan ailələrə gündəlik tələbat vasitələri olan qida məhsullarından ibarət bağlamalar təqdim olunub. Rayon icra hakimiyyətinin əməkdaşları gün ərzində ərzaq sovqatlarını müxtəlif ünvanlara çatdırıblar. Eləcə də yardım bağlamaları rayonun inzibati ərazi dairəsi üzrə nümayəndələrinin vasitəsilə kəndlərdə olan az təminatlı ailələrə də paylanılıb. Ərzaq sovqatı ilə təmin olunan vətəndaşlar isə öz növbələrində onların qayğılarına qaldıqları üçün dövlətimizin başçısına, həmçinin aksiyanın təşkilatçılarına xüsusi təşəkkürlərini bildiriblər. Çox sağ olun ki, bizi yad edirsiniz, yardım verirsiniz. Ora müraciət etmişəm, onlar da çox sağ olun ki, bir həftə olmadı, yaxşıdır. Çox gözəl. Hamısını can sağlığı arzulayıram. Yardımına təmin edir, sağ olsun. Həmişə, necə deyərlər, istədiyiniz kimi olsun, hər bir şey arzunuza çatasınız. Sonda onda vurğulayaq ki, Quba rayon icra hakimiyyəti tərəfindən reallaşan yardım kampaniyasının davamlı şəkildə həyata keçirilməsi nəzərdə tutulub. Eltaç Xələfli, Əli Oktayoğlu, Yenilik Gündəlik bilgi paylaşımı üçün. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.